Üzeyir Hacıbəyli dünya şöhrətli bəstəkar, görkəmli alim, musiqişünas idi. O, 1885-ci il sentyabrın 18-də Aktobədidə anadan olmuşdur. Azərbaycan Xalq Cümhuriyyətinin, indi isə müstəqil Azərbaycan dövlət himninin musiqisi Üzeyir bəyə məxsusdur. 908-ci il Yanvarın 25-də Hacı Zeynalabdin Tağıyevin teatrında oynanılan Leyli və Məcnun ilə təkcə Azərbaycanda deyil, bütün Müsəlman şərqində opera sənətinin əsası qoyulur. Üzeyir Hacıbəyov Leyli və Məcnun muğam operasını 1908-ci ildə 25 yanvar tarixində yazmışdır. Bu operanın məzmunu iki gəncə faciəli məhəbbətidir. Bu operada halk, mahnı və zər muğamlarından istifadə olunur. Üzeyir Hacıbəyov həmişə halkın dalğı bəstəkarı olaraq qalacaqdır. Şərqdə ilk operettanın yaranması da Üzeyir bəyin adı ilə bağlıdır. O olmasın, bu olsun, aşıq mal olan musiqili komediyaları onu çox məşhurlaşdırır. Dəli baba cibində bir kəpidi yox. Pul məndə. Qoy xanımı bəy aparıb tezlik ilə söyləsin. Qoy xanımı bəy aparıb tezlik ilə söyləsin. Səni də kəmməl alaram.